Və yeri gəlmişkən, erməni general olan Arkadi Ter Tadevosyan bugün 82 yaşında ölüb. Sputnik Ermənistan bu barədə məlumat yayıb. Onun bir neçə gündür ki, xəstəxanada reanimasiyada olduğu bildirilib. Ancaq generalın ölüm səbəbi açıqlanmayıb. Qeyd edək ki, komandos və dağ tülküsü ləqəbli Arkadi Ter Tadevosyan 1-ci Qarabağ müharibəsi zamanı separatçıların qüvvələrinə və 1992-ci ildə də Şuşanın işğalı əməliyyatına rəhbərlik etmişdi.